Evet, bu gecə inşallah Allah ömürdən vəfa qılsam, bu xanım Rüqeyyə salamullahi aleyha babul həvaicə, babul həvaicə hazətlər qapısı olan bu 3 yaşlı, 4 yaşda deyiblər Rüqeyyə, bu Səkinə, bu Sukuna adları ilə tarixdə keçir. İnşallah əziz qardaşımız da sonda ilə xidmət göstərər xanım Rüqeyyədən. Amma istəyirəm sizə bugün Hindənin hadisəsindən ta gedək xanım Rüqeyyənin sorağına. Bildiyiniz kimi, tarixin yazdığına görə, tarixdə bir neçə Hində olub, onlardan biri də bu məlun Yəzidin xanımı Hindədir. Bunun uşaqlığı xanım Zəhra salamullahi əleyhanın evində keçib. Və xanım Zeynəb salamullahi əleyhanın uşaqlıqda elə bir böyüyüblər. Amma təqdir ilahidir də, bir cür hal gəlib çıxıb ki, sonda gəlib məlun Yəzidin xanımı. İndi necə olub uşaqlıqdan gəlib İmam Hüseynin şifası ilə Həzrəti Əlinin evində böyüyüb, necə olub Yəzidin sarayına? Bunu bir şeirlə nəzmə çəkiblər. İnşallah Allahdan tövfiq diləyək özümüz üçün, inayət istəyək, yardım olsun ki, çox calib və həqiqətdə əgər fikrin burada olsa, təhvil ala bilsin, bir mənəvi gecə yaranar inşallah. Nə müşkülün var, borcun var, cismində xəstəliyin var. İnşallah əminəm ki, elə bu məclisdə biz hacətimizi alıb çıxarıq, əgər o mənəvi məclisi yaşaya bilsək. Özləri yəhudi olub, hadisənin əvvəlini deyən, ta sözlə keçən şeir hissəsinə. Allah bütün övladı olmayan, övlad arzusunda, həsrətində olanlara, Allah bu gecənin ehtiramına və xüsusilə bu gecəni ki, xanım Rüqeyyənin adı ilə inşallah qeyd edirik, xanımın babul həvaicli, hacətlər qapısı olma adına görə Allah o ailələr ki, övlad üzündən boşanmaq ərəfəsindədir və bir-birindən kənardadırlar. Allah o ailəyə oğul ola, qız ola fərq eləməz, amma elə xanım Rüqeyyə həyalı elə bir qız uşağı nəsib eləsin inşallah. Amin. Bu yəhudi uzun illər idi ailə vurmuşdu, övladı olmazdı. O dərdi çəkən bilər də, Allah heç kəsə dərd, mühənət, qəm, qüssə yaşatmasın. Uzun illər idi, övladı olmazdı. Həkim, təbib, çara yox idi. Uzun illərdən sonra Allah bu ailəyə, bu yəhudi olana, bir qızı şahı verdi. Amma nabina, gözü də görmürdü, gözü də kör. Həkim ta illərləndi uşaq həsrəti, illər sonra bir uşaq, o da gözü görmür. Çox eşitdiyi həkimə, təbibə, amma dərdinə əlaz ala bilmir. Günlərin bir günü Yəsrib Mədinənin əvvəlki qədim adıdır, əvvəlki adı. Yəsribdə küçədə Səlmanla qarşılaşır. Ta bura qədərini bildin, gerisini dinlə günə. Şəhri Yəsribdə deyir, küçədə həngamı gəzər. Yolda bir amiri gördü, elədi cəlbu nəzər. Bir qızın tutmuş əlindən yolu ahəstə gəzər. Oğul ola, qız ola fərq eləməz. Atanın, ananın gözü qabağında əgər uşağı şil ola, fələc ola, elə hər görəndə atanı elə ölər dirilər həqiqətdə. Da canın bir parçasıdır da. Salman görür bir əfər deyir ki, qız uşağının əlindən qız mərizidir, edə bilmir qədəmin tez-tez ata. Hər qədəmdə balanın işinə nazirdir ata. Gözü düşdü mənə, nagah dedi, ey ruhi rəvan, yol göstərən bələdçi. Gözü düşdü mənə, nagah dedi, ey ruhi rəvan, mən yəhudəm, özümü yaxşı tanırsan, Səlma, bilirsən mən yəhudiyəm. Bu mərizə qızımın dərdinə dərman edəsən. Allah heç ata-ananı övladla
sınağa çəkməsin. Görürsün, bağlar üçün, oğul üçün, qız üçün fərq eləməz. Ata düşmən qapısını izən belə gedir. Mən Yahudən özümü yaxşı tanırsan, Səlmon. Bu mərizə qızımın dərdinə dərman edəsən, yerə tövratı qoyub tabi Qur'an olam. Rəvişimdən çəkibən, məndə müsəlman olam. Dedi Səlmon, gəl, olun, mən siz üçün rahinuma. Mən sizə bir yol göstərim. Bir təbibin aparım məhzərinə, istə dəva. Həkim istəmirsən, təbib istəmirsən, mən sənə bələdçilik edeyim. Dedi Səlmon, gəl, olun, mən siz üçün rahinuma. Bir təbibin aparım məhzərinə, istə dəva. Hər mərizə o təbibin olar lütfi nəzəri, afiyyət rəxti gedər, cismində qalmaz xətəri. Gətdi Səlman onları xani zəhraya dəxil, izin alıb söhbətə mövla, açıb söhbətə deyil. O görərsən, dərddə adam, elə necə sən halını soruşarsan, başlayar dərdindən danışmağa. Həzrət Əli əleyhissalam əyləşir, bu yəhudi, qızı da yanında, izin alıb söhbətə mövla, açıb söhbətə deyil, təlxibar ömrünü şiirin və dübarə edəsən, bu mərizə qızımın dərdinə dərman edəsən. Dedə gər bu mövla, mənim bu mərizə qızıma şəfa versin, məni elə bir yenidən dünyaya, dübarə dünyaya gətirərsən. Xoş gəlibsiz, dedi Səlmon, vəli əfsus, təbib evdə deyil. Nigaran olma ginən, istədiyin iş düzələr, müxtəsər səbr elə Səlmon, təbib indi gələr. Dedi mövlayı, bu söz qoydu məni heyrətdi. Səlmon təəccüb elədi, bunu gətirib Həzrət Əlinin yanına. Amma mövla Əli deyir, hələ təbib evdə yoxdur, gözdə səbr elə, təbib indi harda olsa gələr. Səlmon dedi, sənə loğman-ı zaman qibtə edər hikmətdə. Ağa, bu nə sözdir? Loğman-ı həkim hikmətdə sənə qibtə edər. Cəni eşqündü qoyan xizriləri minnətdərdən ipakündür məzihani edən xəlqə həbib. Sənin icazlarındır, möcüzələrindir, dini insanlara sevdirən, məhəbbət göstərən. Vardı səndən sonra bu evdə məgər ayrı təbib? Səlmon qalıb təəccüb edir ki, axı, Əlidən başqa kim təbib olar? Bunlar söhbət eləyə-eləyə, zimni söhbətdə Hüseyn qoydu o məvaya qədəm. Zimni söhbətdə Hüseyn qoydu o məvaya qədəm, üz tutub söylədi Səlmanı o məbnai kərəm. İmam Hüseyn əleyhissalam üzünü tutdu Səlmana. O təbibi ki, atam etdi müərrəf, o mənəm. O təbibi ki, atam etdi müərrəf, o mənəm. Nuri vahidi bu mənzildə olan xurdi qubar. Elə fikir etdim, uşaqdır bu Hüseyn 4 yaşı var. Mövla Əli Səlmana deyil. Dəstəmə azaldı, durub qibləyə üz qıldı nəmaz. Səzdə məscidinə getdi, elədi razu niyaz. Sariban qət eləyən əlləri qaldırdı bir az. Hələ İmam Hüseynin o vaxtları idi ki, hələ qolları bədənində idi. O sariban kəsən qolları bir az qaldırdı. Dilə gəldi, dedi, ey mal ki irşadı cəza, Allaha səslənir. Ey mal ki irşadı cəza, bu evi eylə şəfaxanə şəfa ver bu qıza. Müstəcab etdi duasın mucibu dəavat, həqqidən xəlləti səryar. Səxiyar, o qıza oldu bərat. Allah İmam Hüseyin əleyhissalamın namaz qılıb, əllərini qaldırıb dua eləməsi ilə o qıza şifa verdi. Mərizə möhlət əlindən qutarıb taxtı nəcat, gözləri görmürdü, görür, bu qızın bəxtinə təqdir özü təqdir elədi. Atası Müslüm uca bir təkbir elədi, həqqə ol taza müsəlman elədi həm müsəna. Baxdı illərləndi, axtarırdı həkimlər, təbiblər qapsın, çarı tapa bilmirdi. Amma söz də vermişdi ki, əgər mənə yol göstərsin, yerə tövratı qoyub tabi Qur'anullah. Ucadan bir təkbir dedi, getməyə ruxsat alıb istədi dursun ayağa.
İndi gelməlidir axı, sağollaşmaq istəyir. Getməkə ruxsat alıb istədi dursun ayağa. Qız dedi, getmirəm, qoy məni bu evdə ata. Gərçi hər gün dolanım mən bu təbibin başına. Şövq ilə xidmət edin bacısına, qardaşına. İndi ata istəyir qızı aparsın hində. Amma deyir atacan, mənim rica təvəqqim budur, məndə işin olmasın. Qoy mən qalım burada, hər gün bu təbibin başına dolanım. Şövq ilə xidmət edeyim onun bacısına, qardaşına. Mənzilə get anama söylə, qızın oldu əziz. Kərəm etdi onu, durdu onu sultana həciz. Gəlmədi, qaldı olan Həzrəti Zəhraya kəniz. Yahudi olsaydılar da bu, Əhl-Beytin xanivadəsini, ailəsini tanıyırdılar bunlar. Dedi anama getdi, cinən ki, qızın gəlmədi. İstəsə könlü məni bu evə gəlsin görüşə. Anama deyir, nə vaxt darıxmaq istədi? Mən buradayım, gəlsin görüşə. Ata getdi, o bala olubdur naili hədəfə, neçə il xidmət edib itrəti şahi nəcəfə, niyyəti paki getirdi onu axir şərəfə. Bürci əsəmdə murad etdi göyün ulduzu tək. Necə yerdən baxanda göydə ulduz parılıya, ta bütün ətrafa şəhərə, ətraf yerlərə bunun şanı, şöhrəti, şərəfi dillər əzbəri. Hindənin yüksəldi, Fatimə tərbiyyət etdi o qızı, öz qızı tək. Keçdi il sürət ilə dolanıb çərxi zaman. Dəsti təqdir ayırıb verdi onun şamə nişan. Çox eşitmişdi Yazid-i Nadan. Bu hindənin haqqında, bu Yazid-i Nadan da eşitmişdi. Haqqında bəs ki eşitmişdi Yazid-i Nadan. Həmsər etdi özünə şəni ucalsın fələkə. Bu niyyətə, bu qəstə düşdü ki, mən elə bunu özümə xanım eləyim. Onun hesabına mənim də hörmətim, şərəfim, izzətim dillərə düşsün. Həmsər etdi özünə şəni ucalsın fələkə. Zeynəbin xadiməsi Şamidə oldu mələkə. Artıq Şamda hamı bunları tanıyır. İnşallah bura qədər biz bildik ki, hində uşaqlıqda xanım Zeynəblə İmam Hüseyn onun təbibi olur. Amma təqdir gücür elədi ki, bunun yolunu saldı Yazidin sarayına. Buradan belə yavaş-yavaş qəlbimizi yönəldək səmt-i Kərbəlayı müəllaya. Ta aşıqların məclisidir də bu gecə. Nisbi şəb bir gecə ol banuyi fəxrəndi liqa. Artıq məlum Yazidin xanımıdır, sağında, solunda, sarayda, yanında başının dəstələri. Nisbi şəb bir gecə ol banuyi fəxrəndi liqa. Səhnə düşmüşdü, eşitdi ucalıb qəmli səda. Axı bildiyimiz kimi İmam Hüseynin yarı ənsarın gətirmişdilər o viranə mənzildə, məsciddə, ağızlarını bağlamışdılar. Soruşan olanda da deyirdilər ki, bunlar Əhl-i Beytin düşmənidirlər, xaricidirlər. İmam Peyğəmbər balalarının üzünə ağ olanlardılar. Nisbişən bir gecə ol banuyi fəxrəndi liqa, gecələrin birin başının dəstəsi ilə hində düşmüşdü həyətə. Səhnə düşmüşdü, eşitdi ucalıb qəmli səda. Qulaq astı görə hardan gəlir solti nəva. O ağlamaq səsi görən hardan gəlir. Gördü ki, nala edən mənzili viranədəndir. Yaralı quşdu ki, ənlə dili kaşanədədir. O yaralı quş görərsə necə çırpınar istəyər, ha? Necə tapsın. Sanki o yaralı quş kimi çırpına-çırpına bir həzin ağlamaq səsi gəlir.